Tamam, Real Interview efir dedim. Bugün Azərbaycan teatr və kino sənətinin görkəmli nümayəndəsi xalq artisti Nəsibə Zeynalovun 105 yaşı tamam olur və bu görkəmli incəsənət xadimi haqqında onun həyat və yaradıcılığını bizimlə Azərbaycanın əməkdar incəsənət xadimi Professor İlham Rəhəmli bölüşəcək. İlham mənim hər vaxtınız xeyir. Salam, xoş gördük. Bax, elə bu aktor evinin bu zalında da təsadüfi deyil ki, görüşürük. İlham əlim, Nəsibə Zeynalova Azərbaycan mədəniyyəti üçün kim idi? Yəni, çox az insanlar olur ki, çalışırlar mədəniyyətdə, incəsənətdə və öz sənətlərini milli mədəniyyətin tərkib hissələrinə çevirirlər. Bəs, ümumiyyətlə, Nəsibə Zeynalova kim idi? Nəsibə Zeynalova heç nəyə çalışmayıb, əslində ki, nəyisə, amma böyük sənət yaradı, böyük ənənə yaradı. Azərbaycanda musiqili komediya teatrı yarananda, çox təəssüflər olsun ki, onun adını niyə dəyişdilər, musiqili teatr qoydular, mən indiyə kimi başa düşə bilmirəm. Bu teatrın formalaşmasında, sənət ocağı kimi kamilləşməsində və özünü doğrultmasında 2-3 sənətkarın əvəzsiz xidməti var, onun biri Nəsibə xanım Zeynalovadır. Nəsibə Zeynalova nadir aktrisadır ki, bir yaradıcılıqla bir teatrda 3 karnaval estetikasının kamil bilicisiydi. Fikrimi necə deyim? Məsələ, 6 qızın biri pəri tamaşasında Cəhrə obrazı var. Bu, milli Azərbaycan karnaval estetikasıdır, Qaravəlli teatrının, xalq oyun tamaşalarının bütün estetik səciyyələrini özündə birləşdirir və Nəsibə xanım onu bu rolda, eləcə də Ögey Anada həmən Fatma Ənsər rolunda, başqa rollarda özünü bəyan elədi. Sonra Azərbaycanda Dalidze'nin Keto və Kote əsəri oldu. O tamaşada Nəsibə xanım müxtəlif quruluşlarda 2 rol oynadı. Kabato ən kamiliydi. Bu, Gürcü karnaval estetikası üzərində yazılıb. Sagarelli'nin əsəridir. Meydan, Gürcü Meydan Teatrı. Əslində, Azərbaycan mövzusudur bu. Yengə filan, Şeytan Bazardan götürüm bunun mövzusunu. Gürcü estetikasının elə gözəl onu yaratdı ki, həm Gürcüstanda, həm də Bakıda Gürcü sənətşünasları, rejissorları, aktorları, teatr tənqidçiləri baxanda heyran qalırdılar. Bir də 1939-40-cı ildə Carlo Galdoni'nin Azərbaycanda birinci dəfə oldu bu sınaq keçirmək. İki ağanın bir nökərinə Şəmsəddin Fətirlayev və Nurəddin Fətirlayev musiqi tərtibatı verdilər. Sonra Nurəddin tək işlədi bunu. Orada da qızı oynadı. Bu obraz ümumiyyətlə Carlo Galdoni'nin və Carlo Gozzi'nin yaradıcılığı İtaliyanın Delarte teatrının estetik prinsipləri əsasında formalaşıb. Nəsibə xanım bu obrazı elə oynamışdı ki, elə İtaliyan karnaval estetikasının bütün incəliklərindən qədər mənimsəmişdi. Yəni, bu aktrisa bu dərəcədə Azərbaycan teatrına yeniliklər gətirib. Sonra götürsək obrazları, 4-5 xarakterli obrazlar oynayır. Sırf sosial məişət tipləri oynayıb, sırf məişət tipi oynayıb, məsələ, qaynanada Cənnət xanım, sosial ictimai tipi oynayıb, biraz kubar cəmiyyətinin eybəcərliklərini göstərəm. Məsələ, olmadı elə, oldu belə və yaxud özümüz bilərik, Matan xanım, bir də Şövlə xanım obrazları. Və yaxud Hicran tamaşasında bilirsiniz, qız bacını oynadı və yaxud Əlağa Kürçali ilə Vasif Adgözəlovun Nənəmin Şahlıq Quşunda oynadı. Bu obrazlar Azərbaycan məişətinin müxtəlif təbəqələrini, 4-5 təbəqəsini təmsil edən obrazlardır. Ancaq bunların hamısında Nəsibə xanım Nəsibə olaraq qaldı, ancaq tip, xarakter kimi tamamilə yeni bir aləm göstərir. Bu, hər adama nəsib olmur. Fikir versəz, görərsiniz ki, Nəsibə xanım güclü qrimdən çox istifadə eləmir. Sadəcə detallardan istifadə eləyir. Ancaq necə gözəl obraz yaradır. Və biz bilirik ki, səhnəyə daxil olan Nəsibə xanım. Amma Nəsibə xanım bizə bəlli olmayan obrazı elə gözəlliklə, elə füsünkarlıqla, elə cazibədarlıqla təqdim edir ki. Bir də aktorlar üçün çox istedadlı aktorlar var, peşəkar aktorlar var.
Elə istedadlı aktyorlarımız var ki, peşəkarlığı yoxdur. Elə aktyorlar da var ki, peşəkarlığı var, istedadı yoxdur. Yola verirlər. Nəsibə xanımda ikisi də vardı. Üstə gəl, səhnədə bunun çox həssas səhnə duyumu vardı. Nəsibə xanımla tərəf müqabili olan həm çox qorxulu iş idi, həm də çox asandı idi. Qorxulu idi ona görə ki, Nəsibə xanımın qarşısında başqa cür mümkün deyildi. Mütləq sənət nümayiş elətdirməli idi. Asan o idi ki, Nəsibə xanım o gənclərə, o yöndaşlarına şərait yaradırdı. Onlara meydan verə bilirdi. Çünki öz gücünə, öz qüdrətinə, öz istedadına bələd idi, arxeyn idi. İkinci, Nəsibə xanımla mən söhbətlərimiz olur. Məsələn, buradan baxanda işıq düşür, görürsən, salon görünmür. Nəsibə xanım bütün salonu görə bilirdi. Nöqtəyə qədər görürdü. Hətta bir dəfə mən lojada oturmuşdum, gizdim ki, belə tənqidi yazı yazmaq istəyirdim, görməsinlər. O qapının zəngi vuranda adətən Nəsibə xanım deyir ki, açma o gündə molla mütəllimcə. Mütəllim onun həyat yoldaşı idi onunla. Burada da qayıtdı ki, qapını açma, o gündə deyir, o işıq pulu yazan deyir, molla ilham kimi başı soxub pərdənin dalına güya bunu görən yox. Mən fikirləşdim, mənə deyir bunu, deyim, yox, əşi, mənə deyim. Biz fasilə başlayan kimi gördüm, administrator gəl, mənə çağırır ki, Nəsibə xanım səni çağırır. Gəldi, görüşdü, qrim otanda, dedi ki, izlənməsən, elə bildim, görmüyorsun. Belə baxanda, bax, diqqətlə ki, mən orada oturmuşam, sən görə bilməzdin, amma Nəsibə xanım oynaya-oynaya onu görmüşdü. Yəni, belə qəribə xarakteri var idi o. İlham əlim, gəlin Nəsibə xanımın biraz o nitqindən danışaq. Çünki, bax, bu sadaladığımız personajlar ya obrazlar əslində həmin dövr sosialist realizmi dövrü idi və istər-istəməz bir pafos vardı. Amma Nəsibə xanımın danışığı xalq danışığına daha yaxın oldu. Daha doğrusu, elə bilin ki, daha da bu personajları xalqa yaxın etdi özünün o şirin danışığı ilə ya nitqini belə deyək, daha asanlaşdırdı. Yəni, ütülənmiş sözlər olsa da əsərdən gələn Nəsibə xanımları daha əlverişli, daha asan çatdırırdı. Yaxşı duymuşsunuz. Bilirsiniz, Musiqili Komediya Teatrının 1938-ci ildən 49-a və 56-dan 2000-ci ilə qədər bütün repertuarını götürsək, 30%-dən yuxarı piyeslərin mətni çox zəifdir. Bunu şəxsi fikrim cəsarətlə deyirəm və bu tamaşalar haqqında yazılan resenziyaları gözdən keçirsəz, görərsiniz ki, həmişə mətinə irad tutulur. Musiqiyə daha çox sinif edilər ona görə. Bəli, Nəsibə xanım, məsələ, elementar bir fakt deyim sizə, sadə bir fakt. Məcid Şamxalovun qaynana piyesi Naxçıvanda da oynanılıb, Gəncədə də. Adi tamaşa kim? Nəsibə xanım bu qaynanaya müəyyən əlavələr etməklə, kolorit gətirməklə, bayaq dediyim milli karnaval estetikasının estetik səciyyələrini gətirməklə bu tamaşanı elədi teatrın ən öncül tamaşalarından biri. Bilirsiniz, Nəsibə xanımda bu duyum var idi. Nəsibə xanım mətnlə işləməyi çox gözəl bacarırdı. Özü texnikum qurtarmasına baxmayaraq mətnlə gözəl işləyirdi. Siz bilirsiniz ki, Nəsibə xanımın atası Azərbaycan realist teatr məktəbinin banisidir. Nəsibə xanım, yadınıza salın, indi siz əvvəlki tamaşaları görməmişsiniz, maşallah, cavansınız. Nəsibə xanım lazım olanda ən yüksək oktavada ariya oxuya bilirdi. Özdə sözləri o qədər aydınlıqla deyirdi ki, hicranda da götürün, ulduzda da götürün. Məsələ, kəndli obrazı deyəndə gözün aydında görürsünüz də necə obraz yaradır. Və yaxud Ulduzda, Məhəmməd Süleyxada necə obraz yaradır. Gözün aydında Nargilə. Məsələ, Nəsibə xanım teatrda ən çox yöndaş olduqları, lap ilk dövrlərdə olub Əli Seyin Qafarov, İbrahim Şünasi, Lütfəli Abdullayı, Bəşir Səfəroğlu, Siyavuş Aslan, sonra Azbaba Bağırov. Bunların adını çəkdiyim aktyorların hamısı yaradıcılıq baxımından fərqli estetikada fəaliyyət göstərirdilər. Nəsibə xanım bunların hamısı ilə səhnədə eyni estetikada oynaya bilirdi. Bu da böyük qüdrətdir, böyük sənətkarlıqdır. Məsələn, Lütfəli Abdullayev ilə sırf Qaravəlli teatr estetikası oyun tərzində oynayırdı. Yadınıza salsa gözün aydına bığ qoyurdu, belə çox gülməli bir zahiri effektlərə. Amma Nəsibə xanım adi əlində samavar, nə tuturdu güya. Bununla Lütfəlinin hərəkət ünsiyyətinə öz ünsiyyətini qata bilirdi. Nəsibə xanımla səhnədə ünsiyyət qurmamaq mümkün deyildi.
o kadar isti ünsiyyat kurabilirdi ki. Bir de siz bakın, mənfi obrazı oynayan aktör, aktrisalara adeten məhəbbət o kadar güclü olmur. Nesibe Hanım'ın oynadığı obrazların ekseriyyeti kusurlu obrazlardı. Nadat, hatta Əbləhi de var, biraz kubar əxlaqdan biraz maif olanları da var vs. Hamısında Nesibe Hanım sevilir, tamaşaçılar tarafından alqışla karşılanır. O alqış obrazlara değil, o alqış Nesibe Hanım'ın ustadlığınadır, Nesibe Hanım'ın səmimiyyətinədir, Nesibe Hanım'ın obrazı necə belə məftunluqla canlandırmasındadır. İlham Əm, bax, Azərbaycan teatrı Nesibe Hanım'ın dəyərini, yəni qiymətini verə bildi mi bu illərdə? Bilirsiniz, Nesibe Hanım'ın dəyəri həmişə çox olur. O aydındır, hətta Nesibe Hanım özü deyirdi ki, bütün Azərbaycan mənim balalarımdır. Və doğrudan da onu bütün Azərbaycan belə sevirdi. Mən sizə bir fakt deyim, 1980-81-ci illərdə Zaqatalada Məhsul Bayramı keçirilirdi. O Məhsul Bayramına mən də iştirak etmişdim, şair Səyavuş Sərxanlı ilə. Sonra aktyorlardan Nesibe Hanım'la Ramiz Məmmədov gəlmişdi. Biz qonaq evində akşam qaldıq. Səhər o qala düzü deyilən yerə ki, bayram təntənəsi keçirilir. Bizi vertolyotla gətirdilər. Vertolyotla düşəndə kimsə harayı kopardı ki, Nesibe Hanım gəlib. Demək olar ki, biz hamımız yaddan çıxdıq və Nesibe Hanım'ı aldılar dövrüyə belə. Biz də adi tamaşaçıya çevrildik. Yəni, Nesibe Hanım'a belə sevgi var idi. Qaldı ömrünün son illərində, Allah rəhmət eləsin hamısına, Nesibe Hanım'a qayğı az oldu. Qayğı az oldu? Az oldu. Nədən ileri gəldi bu? Qayğıdan deməzdim, diqqət az oldu. O kökünə geçsək uzun məsələlərdir. Hər halda Nesibe Hanım son illərdə teatr ayağı dəymədi. Halbuki Nesibe Hanım'la teatrın arasında büyük bir mesafe zat yok idi ki, çok asanlıkla gəlirdi. İncimişdi, gələdi. Belə deyək. İncimişdi, rəhbərlikdən incimişdi, münasibətdən incimişdi. Nesibe Hanım'ın 70 illik yübləyi keçirilmədi. Mən bir məqalə yazmışdım, kəskin məqalə, Mədəniyyət Nazirliyinin ünvanına. Ki Nesibe kimi nəhəng adamın ad günü keçirməmək olardı. Yani oldu belə şeyler, ancaq bunlar indi tarixdə ötəri yani, tarix qalır. Nesibe Hanım'ın indi bir xoşbəxtlik orasındadır ki, Nesibe Hanım həm də kinoda çoxlu obraz yaradı. Mən o sualı verəcəydim ki, yani, bax, siz qeyd elədiniz onun personajlarda, məsələn, tutaq ki, elə bizim Cəviş müəllimdə o alverçi, yaxud başqa onun personajlarını götürək, məsələn, elə qaynananı götürək tutalım, ya o qızı tapın. Yəni, kifayət qədər çoxlu onun personajları var, obrazları var. Ümumiyyətlə, çox vaxt deyirlər ki, teatr aktyoru kinoya adaptasiya ola bilmir, kameraya adaptasiya ola bilmir, yaxud da əksinə. Amma Nesibe Hanım da çox maraqlıdır ki, o kinoya, kameraya adaptasiya olmaq çox asan baş verir. Yəni, iri planları işləyebilirdi. Bu da bir istedadlı ümumiyyətlə. Yoxsa necə, Yuhanna, bir teatrşınası necə bunu izləyirdiniz? Nesibe Hanım, bayaq dedim ki, çox diqqətçil idi səhnədə. Nesibe Hanım divarla danışıb diyalog qura bilərdi. Və Nesibe Hanım çəkiliş meydançasında oldu. Mən onu kino çəkiliş meydançasında da görmüşəm televiziyada. Nesibe Hanım 4-5 kamera olurdu da televiziyada. Nesibe Hanım kürəyi ilə hiss edirdi ki, hansı kamera işləyir və necə oynamalıdır. Qəribə möcüzə idi, amma məhətəl qalır. Mizan verəndə rejissorlar ona sadəcə deyir, Nesibe Hanım, bu şeyləri çox mizan verəndə belə baxırdı ki, öyrətmə, yavaşca bu söyledi. Fikrimi dedim, bildim. O mizanları necə realiz edir, necə dəyişirdi, özü heyran qalırdı. Kinoda da Nesibe Hanım həm obrazdan kimlə ünsiyyətdə onu görə bilirdi, həm də bütün şəkildə atmosferi duya bilirdi Nesibe Hanım. Çox qəribə onda duyum var idi. Ətrafı duymaq, ünsiyyət yarada bilmək. Ona görə məsələ Ögey Anada qoca qarını oynayır Nesibe Hanım. Amma necə gözəl, özü də 40 neçə yaşında oynayır o obraz. Ona görə də mənim fikrimcə Nesibe Hanımın həssas səhnə duyumu kinoda da özünü göstərirdi, televiziya tamaşalarında da özünü göstərirdi. Və son olaraq, İlham əm, Nesibe Zeynalovanın irsinin öyrənilməsi və onun müasir nəslə çatdırılması. Yəni zaman dəyişir, trendlər dəyişir, yanaşma tərzi dəyişir. Hansı işləri görməliyik? Mən ölkə prezidenti Nesibe Hanım'ın 100 illiyi ilə bağlı
sərəncam imzaladı. O sərəncamda da göstərilirdi ki, kitab çap olunsun. Nəsibə xanımın barilyefi vurulub, Nəsibə xanımın adına küçə vermək olar, Nəsibə xanımın adına mədəniyyət evlərinin birinin adını vermək olar. Vaxtaşırı Nəsibə xanımın xatirəsinə tədbirlər keçirmək olar. Tə Nəsibə xanımı yox, Nəsibə xanım kimi teatr tariximizdə mühüm rol oynayanları. Sonra mən çox arzu eləyərdim indi musiqili komediya teatrında, komediya sözü yoxdur, düzdür. O yaşlı nəsillərə, dünyasını dəyişənlərə də qayğı ilə yanaşırlar. Ancaq çox arzu eləyərdim ki, o teatrın özündə bir muzey yaradılsın. Aha, bu çox maraqlı ideyadır, yeri gəlmişdir. Yaradılsın və orada bütün o bizim bu teatrda xidməti olan qüdrətli sənətkarların guşələri olsun. Ki, tamaşaçılar gələndə lap sərbəst olsun. Tamaşaçılar girib bir orada da baxıb nəyisə yada salsınlar. Məsələ, Nəsibə xanımın pərəstişkarları bir ona baxsın. Lütfəli Abdullayev var Bəli. Bunun, Əli Hüseyin Qafarlısı var, Münəbbər Kələntisi var, İmamverdi Bağırovu var, Seyavuş Aslanı var, Şəfiqə Qasımovası var, Zemfira Quliyeva və s. və əlaxı rejissorlar o teatrın formalaşmasında Şəmsi Bədəlbəyli kimi nəhəng bir adam ömrünü qoyub bu janrın formalaşmasında. Mənə elə gəlir ki, belə bir muzey yarasalar çox səmərəli olar. İlham əm, təşəkkür edirik. Sağ olun. Belə dəyərli fikirləri bizimlə bölüşdüyünüz üçün və ən əsası bugün biz Nəsibə xanımı hatırladıq sizin dilinizdən, sizin fikirlərinizdən. Minnətdarıq sizə bir daha. Sağ olun. Sizin televiziyanın adı Real TV deyil. Ona uyğun olaraq deyim ki, Nəsibə xanım bütün əsrlərdə, bütün dövrlərdə real sənətkar kimi qəbul olunan bir ustadır. Bəli, təşəkkür edirik bir daha. Sağ olun. Qeyd edək ki, Real İntervüda Azərbaycan teatr və kino sənətinin görkəmli nümayəndəsi xalq artisti Nəsibə Zeynalovadan danışdıq. Bizim həm söhbətimiz isə Azərbaycanın əməkdar incəsənət xadimi, professor, teatrşünas İlham Rəhəmli idi. Salamat qalın.